demese de ben çok təəssüflənirəm. Ben çok təəssüflənirəm. Çünkü hara müradiyyət edirəm, məhkəmə işlerine de bakan yoktu. Bir hüquq şurası var, məhkəmə hüquq şurası. Artık onlara da dəfələrlə müradiyyət eləmişəm. Bu məhkəmələrin işlerini bunların araştırmıyor. Kim artık araştırsın? Bəs dövlətimə, cənab prezidentimə, xalqa dəyəcək ziyanları kim ödəyəcək? Neye göre? Çünkü mənə yol gösterirler. Gid Avropa Məhkəməsinə. Mən onsuz da bu məsələni Avropa Məhkəməsində dəfələrlə bir çox hüquqşünaslarla da məsləhətləşmişəm. Deyir hocam, müəllim, profesör, bu iş, bu hansı ki verilmiş qətnamə, təsdiqlənmiş Ali Məhkəmədən qətnamə Avropa Məhkəməsində gələn kimi öz təsdiqini tapacaq. Çünkü saxta bir işdir. Amma məni bu günlər sövq eləyirlər ki, gedin ora müraciət elə. Və hesab edin, Əvəz Bey, siz de herhalde Allah yenə də sizə bir de o günü göstərməsin. Siz de Avropa Məhkəməsinin tutduğu yolunu, haksızlık, hüquqsuzluk yolunda. Bugün sizə də, indi görün, mən getməliyəm, bu qədər vəsait kimin cibindən çıxacaq gələcəkdə? Dövlətin cibindən. Kimin? Çünki bilirsiniz ki, Apellyasiya Məhkəməsi şəxslərə yox. Mən deyərdim ki, bizim qanunvericilikdə bəlkə yeni bir qanunlar da gətirsinlər. Və bu qanunvericiliklərdə heç olmasa məhkəmələri bir izvat xətalara cəlb eləsinlər. Bu dərəcədə olmaz ki, məhkəmə götürür istədiyi nağılı belə təsdiqləyirlər, deyirlər ki, get sən borçlusan bu adama. İkinci bir Nərmanov məhkəməsindən çıxarılmış iş, mən sizə onu da bildirim, yenə də İlham Məmmədovun iddialarıdır və İlqar Əliyev də hər halda burada özünə qoşub. Nərmanov da ikinci iddianı mənim qardaşıma veriblər, diqqət yetirin. Azintrol şirkəti 4 bina tikim, yəni 4 blok əslində. Bunlardan bir özümə mənzil götmüşəm. Bir, hansı ki bu göstərdiyi Çəmənzəmənli küçəsində 3 bina tikilib. Bu binada 50% payı Azintrolə məxsusdur. 50% payı tikən şirkətə aiddir. Bütün xərclərdə o qoyub. Mən öz payımla qardaşıma, düzdür orada kiçik mənzillərdir, 2 dənə mənzil vermişəm. Biri 81 kvadratdır, biri 128 kvadratdır. İlham Məmmədov məhkəmə iddiaları qaldıraraq yenə də orada müqavilədə qeyd edilir ki, razılaşma əsasında verilir. O vaxtı da sənətlər bütün bunlarda olduğuna görə, qardaşım maliyyə uçot sənəti o vaxt yazmışdı da bəlkə, amma bütün sənətlər zaten mən heç bir şirkət sənədi götürmürdüm. Hans İlham Məmmədov saxlayırdı deyə, biz səmimi dostuyduq, yoldaşıydıq güya. Orada özündə saxlayırdı və məhkəmə iddialarında gətirib deyir ki, yox, onun sənədi yoxdur, bu binanı qaytarmalıdır. İçərisinə 150 minə yaxın vəsait qoyub, həmin binanı təmir eləyib belə. Bu məhkəmə, Nərmanov məhkəməsi, baxmayaraq bütün göstərdiyimiz faktlara, özü də qardaşımın yeganə mənzili, hansı ki o Azintrol şirkətində, İlqar Əliyevin yanında 25 il ömrüm verib. Onun hansı ki övladını saxlayıb, yanında büyüdüb, yanında qoruyub, yanında, yəni belə bir insana heç acımadan, heç bir şey acımadan, çünki İlham Məmmədov heç nə acımadan. Evi əlindən alıb. Bəli, evini əlindən alıb. Vay, vay, vay. Artıq alınmaq üzrədir, çünki bu getdi, indi hesab etdim, nə üçün deyirəm, Apellyasiya Məhkəməsində, Ali Məhkəmədə, bu Apellyasiya Məhkəməsində həmin məsələ təsdiqlənib Ali Məhkəməyə getmiş. Ali Məhkəmədə, tanımıram, amma orada adını oxumuşam, Vüqardır, səhv etmirəmsə, Vüqar Hüseynli. Ona görə deyirəm, bizim məhkəmələrdə vicdanlı hakimlər var, bugün də var, mən bunu inkar etmək olmaz. Mən bunu görmüşəm. Gələcəkdə lazım olsa bunları danışacağım sizə. Əvəz bəy, çox ciddi məsələlər var. Mən sizə danışsam, yəni tarixin, bugün tarixlərini yazacaq. Biz olan gərək bildiyimiz hər şeyi danışasınız da, siz çox şeylər bilirsiniz. Bəli, bəli. Çox şeylər də bilirəm, indi mən çox şeylər bilirəm. Həqiqətən istəyir dövlətçilikdən olsun, istəyir dövlət məmurları olsun. Mən gələcəkdə bunların hamısını bir-bir demək məcburiyyətində qalacağım. Çünki nə qədər haqsızlıq davam eləyəcəksə, mən artıq müəyyən məsələləri açıb tökmək məcburiyyətindəyəm. İndi diqqət yetirin. O Vüqar Şəxi, səhv etmirəmsə, 21 səhifəlik qərardan göstərdiyi nöqsanların obyektiv araşdırılması bəhs edir ki, iddia tələbi, hansı ki iddia tələbi bunları rədd edib, geri qaytarılır. Və məhkəmədə heç vəkili dinləmədən, biz tərəfin vəkili dinləmədən, hakim Ali Məhkəmənin göstərdiyi nöqsanları araşdırmadan Nərmanov məhkəmə hakiminin verdiyi qərarı qüvvədə saxlayır. Hər halda bugün sabah da Ali Məhkəmədə təsdiqləyəcək mənim o qardaşımın hansı 2012-ci ildən bəri təmir edib yaşadığı mənzilindən də onu çıxaracaqlar. Yəni bu adamın məqsədi mənim bütün vardatımı əlimdən almaq. Yəni əlimdə açıq deyim də qalan biri o qalıb. Bir mənim indi şəxsi evim var. İndi hesab edəyim. Bu məhkəmə iddiası 615 min dolları bunlar udublar. Və udduqdan sonra
həmin Nəsimi rayon məhkəmə icraatına yönəldiblər. Və məhkəmə Nəsimi rayon məhkəmə icraatı nə yapdı? Həmin məhkəmə qərarına salıb bunların təqdim etdi ki, mənim evimi. Halbuki mənim bununla ortaq olan milyon dəyərli mülklərim var. Və bununla bəra İlham Məmmədovun özü ilə şəxsi bir ortaq mülkiyyətim var. Onu və ortaq olduğumuz başqa bir böyük bir summalı hansı ki deyək ki torpaq ərazisi var və bir gün orada bizim ofislər də yerləşir. O yerin bugünkü dəyəri bir 30 milyondur. Halbuki əlbəttə məni oradan çıxartmaq üçün kiçik qiymətlər planlaşma budur da bundan ibarətdir. Mənim ev yaxşı sən bu boyda evləri hakim olaraq qoyursansa nədən mənim şəxsi evimi Azərbaycan Respublikası qanunvericiliyində konstitusiyal hüquqda mənim qeyd olduğum mənzili yeganə mənzil qeyd olduğum mənzil əlimdən ala bilmir. Mənim hələ şirkətdə olan mənzillərimi əl qoyub bu başqa. İndi bunu dedim. Yəni apellyasiya məhkəməsində qərardata baxılır. Hesab eləyin ki və məhkəmə mən artıq onu dəfələrlə istədim apellyasiya məhkəməsində vəkildən də rica etmişəm səs yazsın. Və vəkil mənə bildirdi ki, sağ olsun hakim evi çıxartdı, ancaq o qeyri yaşayış sahələrini saxladı. Ondan bir neçə gün sonra məhkəmənin qərardatı elan olunur, yazılır, yerləşdirilir. Məlum olur ki, orada nəinki evimi çıxarıb. Eyni zamanda mənim evimi də həmin məhkəmə icrasına yönəldib və o mənzilimi də əlimdən almaq istəyir. Yeganə, yəni mənim adıma olan, şəxs adımda olan mənzilim odur. Müqavilə ilə şirkətdən iki mənzil var məndə. Yəni bir mərtəbə, iki mərtəbə var. O vaxt almışam onu 2012-ci ildə də ona, 2015-də bilmirəm, yadımdan çıxın, nə vaxtsa İlham Əliyev bir yalancı bir şey yazdırdı, verdi mənə. Mən dedim, o şirkətin ortağıyam. Bunların ortağı, güya kupçu almadan bir dəfə... İlham Məmmədov yəqin. İlham Əliyev dediniz. Bəli, İlham Məmmədov. Ya burada artıq mən sizə deyim, İlqar Əliyevi yenə deyirəm, mən artıq ayrıda bilmərəm, qabaq ayırırdım açıq mən. Çünki bütün hadisələrdə İlqar Əliyevin adından istifadə edilir. Məhkəmələrə təzyiq olaraq da İlqar Əliyevindən müraciətlər yazılır. Ağızlarına gələn nə varsa qeyd edilir. Yəni olmayan hadisələr, şər böhtanlar mənə davam etmiş olur.